Biz Ermənistana gündəlik göndərmişik, sülh müqaviləsi. Qoy desin ki, istəmir. Qoy desin ki, imtina eləyir. Mən bunu dəfələrlə demişim, deyirəm, biz hazırıq. Başlayaq danışıqlara. Müharibə qutarıb. Sülh istəyirsən Ermənistan, istəyirsən elə bil ki. Onda nə üçün sülh müqaviləsi imzalanmasın? Tanı bizim ərazi bütövlüyümüzü, sülh müqaviləsi imzalansın. Sərhədlərin delimitasiyası həll olunsun. Bu məsələ ilə bağlı, baxın, bizim gündəliyimiz Avropa İttifaqının gündəliyi ilə, Türkiyənin, Rusiyanın gündəliyi ilə vəhdət təşkil edir. Onlar da deyirlər ki, delimitasiya üzrə iş aparılmalıdır, biz də deyirik. Ermənistan nə deyir? Deyir ki, yox, qoy Azərbaycan bizim torpaqlarından çıxsın. Biz öz torpağımızdayıq. Biz yeni reallıq yaratmışıq. Təkcə Qarabağ zonasında yox. Və yeni gündəliyi formalaşdıraraq artıq status məsələsi də qaldı kənarda. Dağlı Qarabağ sözü də işlədilmir. Buna nail olmaq lazım idi.